Teraz sonları. Bu gün için de elə bilirəm ki, həyatınızda əlamətlər bir gündür. Mənim Doğma Diyarım adlı sərginin iştirakçılarısınız və əsərləriniz bu Münsif Dəriyyəti tərəfindən seçilib. Siz bu sərgidə fərqlənən öz əsərlərinizlə digər uşaqlardan fərqlənən balaca sənətkarlarsınız, rəssamlarsınız. Ona görə mən sizi bu münasibətlə təbrik etmək istəyirəm. Biz uzun uzadı danışıb sizin vaxtınızı almayaq. Bu sərginin keçirilməsi məqsədi haqqında da əvvəllər də danışmışıq. İnanıram ki, sizin aranızda gələcəkdə çoxlu uşaqlar rəssamlıq sənətini seçəcəklər. Bu sənətin arxasınca gedib, axıra qədər bu sənətin zirvəsinə doğru çıxmağa çalışacaqlar. Uğurlar arzu edirəm sizə. İnanıram ki, bu günkü sərgidə iştirakınız sizin üçün bir gözəl hadisədir. Sizin həyatınızda yadda qalan bir hadisə olacaq. Mən buna çox inanıram. Və arzu edərdim ki, siz gələcəkdə Əzmizadə adına rəssamlıq məktəbinə, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasına daxil olasınız. Dünyanın bir çox xarici ölkələrində rəssamlıq sahəsində yaxşı təhsil verən ali məktəblər var. Oralara daxil olasınız. Oxuyasınız valideynlərinizi, müəllimlərinizi, sizi sevənləri də siz də sevindirəsiniz. Mən sizi valideynlərinizə xahiş edirəm. Mən çox sağ olun çatdırın, müəllimlərinizə çox sağ olun çatdırın ki, onlar sizə belə kömək ediblər, sizi bura gətiriblər. Mən bilirəm Gəncədən, Qazaxdan, Şamaxdan, müxtəlif yana bizim rayonlarımızdan gələn uşaqlar da var. Əziyyət çəkibsiz, bu iştirak edibsiniz, həm də bu sərgiyə qatılırsınız. Ona görə bir daha hamınızı təbrik edirəm, bir daha hamınızı çox sağ olun deyirəm ki, gəlib iştirak edirsiniz. Həmcə, böyük məmnunluq hissi ilə sizə Zahid müəllimi təqdim edirəm. Zahid müəllim Xətai Sənət Mərkəzinin rəhbəridir, onu məndən də yaxşı tanırsınız. O, sizinlə birbaşa bu Xətai Sənət Mərkəzinin əməkdaşları, Zahid müəllim başda olmaqla çalışırlar, işləyirlər. Öz işlərini sizinlə elə qururlar ki, sizin üçün də rahat olsun, siz bu müsabiqələrdə rahat çəkildə iştirak edə bilərsiniz. Bəlkə də Respublikamızda belə bu səviyyədə təşkil olunan bu sərgi, bu müsabiqələr elə bir yeni platformadır. Və bu platformada siz öz istedadınızı, öz bacarınızı göstərmək üçün şans kazanırsınız. Zahid mənim də bu şansı tanıyan, o bu qədər yəni ehtiyacınıza verən və o sərginin bütün ağırlıq yükünü öz cinlərində daşıyan şəxsini indi söz ona vermək istəyirəm. Zahid Əvəzov. Buyurun Zahid. Sizi qarşıdan gələn yeni il münasibəti ilə, həmrəyli günü münasibəti ilə təbrik edirəm. Bu bir əlamətlər gündür. Həqiqətən çox xoş gündür ki, belə bir tədbir edirik. Bir azad ölkədə, firavan bir şəraitdə belə tədbir edirik. Hamısı ki, doğma diyar adı altında. Doğma diyar dedikdə biz həmşə vətəni, yaşadığımız torpağı, el obanı, bunları nədir tutmuşuq. Və bu bizim bir vətənə məhəbbətimizin aşılanması üçün bir amir kimi rol oynayacağına inanırıq. Sağ olun ki, bizim tədbirdə iştirak edirsiniz. Siz bu günün balaca dostları, Qalib müəllim dediyi kimi, gələcəyin rəssamları, gələcəyin fərqli sahələrdə çalışan insanları kimi ən azı sizdə zövqün formalaşması bizim üçün də böyük müsbət təsirdir ki, çünki gələcək cəmiyyətimiz zövqlü insanlardan ibarət olacaq. Bu da əmin, çox söz demək olar. Qadın müəllim Üniversitetində necə vaxt qalmış kimi? Mən qeyd etmək istərdim ki, büyüksü sanki doğrudan çox belə gözəl sənqidir, yaxşı işlədirsiniz. Hamınızı da çox sağ olun. Mən də qeyd edəyim, bir rəssam kimi demək istəyirəm ki, bu da hamı burada qeyd etmək olar ki, iştirak edənlərin bəlkə də 30%-də rəssam olacaq gələcəklər. Bəlkə də, bilmirəm. Ancaq işlər çox gözəldir, doğrudan cürbəcür, rəng-bərəng işlərindir. Kənd həyatı görsəlidir, şəhər həyatı görsəlidir. Mən qeyd etmək istəyirəm, bəziləri portret çəkirlər, çox doğrudan yüksək səviyyədə. Əlbəttə, işlə bir balaca səhvlər olur. Ancaq mən də başa düşürəm ki, bundan sonra daha da yaxşı olacaq, daha da yaxşı işləyəcəyiz. Çox sağ olun, iştirak edəcəyiniz. Biz bilən bir növər uşağın adını çəkmişdik. Bizim diplomatıdır. Özür dilərim. Rüstəm ola. Leyla. Leyla. Hanı o diplomatı? Orada şeydə çatmışdı, tədvirdən çatmışdı. Bu sabiqədə iştirak edən əsərlər və bu sərgiyə seçilən uşaqların hər birisinə bir diplom
veririk. Və bu diplomun bir xüsusi statusu var. O dövlət rəsmi qalereyasının yəni bir möhürü də var orada. Bu dövlət statusu daşıyan bir diplomdur. Siz bu diplomla öz məktəblərinizə, öz müəllimlərinizə göstərə bilərsiniz. Ki, bəs sizin belə yaradıcılıq qabiliyyətiniz var. Hər bir inanıram ki, sizin aldığınız belə diplomlar sizin məktəbinizin də, sinifinizin də, sizin özünüzün də fəxr olmalıdır. Biz Yusiflər Heyəti olaraq bu sərgini seçəndə, işte sərgiyə çıxardanda çox düşündük ki, hansı əsərləri çıxardıq. Bu əsərlərə sümi verir ki, orada valideynlərin və ya müəllimlərin müdaxiləsi çox azdır. Və yaxud da biz çalışırıq ki, seçək o uşaqları kimlərin ki, əsərlərində müəllim işi yoxdur, özləri çəkmək. Çalışın həmişə bu müsabiqə, başqa vaxt ola bilsin ki, onlar sizə köməklə bilərlər. Amma çalışın ki, həmişə bu müsabiqəyə verəndə özünüzün çəkdiyiniz. Bu ev yox, bu biraz zəif olsun, bu biraz çətin olsun. Amma onları biz özümüz görür, fərqində varacaq ki, biz məhz uşağın özünün işidir. Gələcəkdə işləyəndə də bunu nəzərə alın. Doğma Diyar Respublika Uşaq Rəsmi Müsabiqəsində fərqləndiyinə görə Azərbaycan Dövlət Rəsmi Qalereyası tərəfindən Rüstəmova Leyla təltif olunur. Təbrik edirəm. Evet. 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 Dəyərlə sənə təbrik edirəm. Rəsəm olacaqsan, hə? Bəlkə həkim olmasın? Həkim olmasın, hə? Həkim olmaq, həkim olacaq. Yaxşı, olun. Tamam, gedə bilirsin. Şimdi də Kürənçi kimi gəl, bu əvvəllər olsun ya. Mən bu qədər bizim qızlarımız Dövlət Rəsmi Qalereyası əməkdaşları kömək eləsinlər, oxusunlar. Biz də diplomları sizə verək, şəkilləri də çəkək. Tamam.